Aziz değerli TikTok izleyiciler, bugün bizim öfkemize çayla düşmüştü. Çaylarını sevindirmek Dəmirov Bəhruz Uğur Marketin sahibinin vasitəsindən növbəti ikinci ailəmizin yanında yox. Əsgər anasıdır. Ondan qabaq da öncə dəstək olmuşdu. Ana qardaşımız Amerikadan dəstək olmuşdu. Azər müəllim dəstək olmuşdu. Və suarımızdan Allah canlarına sağ olsun dəstək olanlar. Günlərdə növbətdə dediyimiz həmin kəsir ailəsini inşallah. Bəhruz qardaşımız Çaliyə dəstək olurdu. Bu gündə elə sizi də nəzərinizdə tutub. İnşallah Bəhruz qardaşımız Uğur Marketin sahibidir. Dəmirov Bəhruzun Allah canı sağ olsun. Yəni hər ay iki ailəni, üç ailəni, dörd ailəni sevindirir. Var olsun. Elxan qardaşımız var, o da sevindirir. Yəni Biləsuvar həmişə qəhrəmanlar diyarıdır. Şəhidlərinlə, qazilərinlə, veteranlarınla tanınıb. Bizim xeyriyyəçi qardaşlarımız var. Sizin kətdən o dükkan sahibi var, Mirzə qardaşımız, Allah onu da canı sağ olsun, xəstəmiz olanda, belə imkan sahibləri olanda dəstək olur. Elxandır, Uğur Marketin sahibi, Bəhruz müəllimdir, Yunisdir, Ümiddir, Masalıdan. Yəni bu qardaşlar deməkdə məqsədim odur ki, adlarını anlandırıram ki, var olsunlar, belə qardaşlarımız, belə ailələri sevindirir. Allah gəlir, əziz analarımız, əziz bacılarımız. Könül xanım da var olsun, yəni dediyim kimi, bu əsgər anasına çox dəstək oldu, bir bacı kimi dəstək olub, hər zaman nə qayğı olub göstərir, var olsun, Könül xanım, siz var olasınız. Yəni doğma bacı-bacıya çox vaxt belə bir işlər görmür, sən bir qonşu kimi doğma bacılıq edirsən, var olasın. Əziz anamız, bizim nəyə gücümüz çatdı, nə imkanımız oldu, hər zaman sənin yanılıyor. Yenə də nə dəstək olarsa, Allahın köməyini, bizim indi ətrafımız balacadır, böyükdür, yəni kömək edənlərimiz zəifdir, kömək edənlərimiz zəifdir, yəni var olsunlar, yəni böyük bir ətrafımız olsa, valla böyük işlər görədik. Yenə də Allah köməkləri olsun, kimlər nəyə dəstək olur, kimlər nəyə kömək olur və bir daha sənə Allah şəfa diləsin, şəfa versin. Sən çox sevin ki, böyük gündə sənə elə bir qonşun var, valla. Bazı kimi sənlə bacılıq edib, var olsun. Siz də var olun, Allah sizlər də var olsun. Büyük gün sizin narahatı elə bir. Özümüzə borc bildik ki, gələk sizin ailədə də olar, sizin ailədə. Yəni, Könül xanım, bizim buradan getmək müddətimiz çox çəksə də, valla, əllərimizdə iş var. Azər müəllim yenə də gələcək, dedi ki, qayğı, yəni getməyək, boş getməyək də, yüngülvarə də olsun, gələk sizə. Çəkiş vasitəsində. Dəyərli qardaşlar, Allah sizləri var eləsin. Büyükü gündə elə bil siz Kərbəlaya, Haca gedib gəlib, belə ailələri sevindirirsiniz, belə həstələrinizə dəstək olursunuz. Biz bu çəkiliş vasitəsində deyirik ki, yəni bizə zənglər olub, İsmailindən olub, Hökməlindən olub, inşallah onlara da gələcək. Yəni hələ bir əvvəl məscidin içi, sonra çözü. Hələ bizim rayonumuzda belə dəstək olanlarımız da qalıb, bunlara da dəstək olub. İnşallah gələn zənglər, Ağzabərdən də zəngimiz Allah sizləri var eləsin, Allah canınızı sağ olsun, Allah köməkiniz olsun.